öldürmək istəyirsən? Bilmirsiniz ki, o mənim canımdır, mənim ruhumdur, mənim özümdür. Bilmirsiniz. Nə istəyirsiniz əldə? İndi biz bütün dünyaya deyirik bunu. Nə istəyirsiniz əldə? Nə istəyirsiniz? O ki insanlara, bəşəriyyətə gözəllikdən başqa bir şey təqdim eləmədi. O ki sözü gözəl, özü gözəl, əməli gözəl. Hər kəs istəsə ondan ibrət olar. Hər kəs istəsə ondan dərs alar. İndi də ondan bəhrələnər. Sözündən, əməllərindən. Qiyamətə qədər insanlara, bəşəriyyətə bir məktəb qoyub, Əli adında bir məktəb, özü də zəngin məktəb, dolu məktəb. Nəhcül Bəlağəsinin hələ bütün xütbələri deyil Nəhcül Bəlağə. Bir hissəsini toplayıb Seyyid Rəzi. Hələ o bir hissə olan Nəhcül Bəlağədə ondan da bir dənə kəlməsini götürürsən, bir ömür sənə bəs eləyir.